Su üzərində rəsm çəkmə sənəti olan Ebru incəsənətin maraqlı növlərindəndir. Şəkidə fəaliyyət göstərən kreativ düşüncə gənclərin inkişafına dəstək ictimai birliyinin nəzdindəki Məram Gənclik İnkişaf Mərkəzində yeniyetmə və gənclərə Ebru sənəti öyrədilir. Kursun müəllimi Nigar Sadovanın sözlərinə görə, Ebru sənəti özünə məxsusluğu ilə təsviri sənətin digər növlərinə fərqlənir. Ebru'da yalnız təbii materiallardan istifadə edilir. Fəaliyyətə başladığı gündən indiyədək Məram Gənclik İnkişaf Mərkəzinin Ebru kurslarında 500-dən çox yeniyetmə və gənc bu sənətin ilkin vərdişlərinə yiyələnib. Xanım Nağıyeva, Mustafa Dadaşov, Əfqan Poladlı, Azərtac, Şəki.